Tamam. Güney Efrid'e. Beləliklə dostlar, bu videoda evden çıxmağa 5 dakika kalmış oyanan kızlara həsr edirəm. Yani özümə səhər yuxudan durmaqdan zəhləm gedir. Yani çıxmağa 10 dəqiqə, 5 dəqiqə qalmış oyananlardanam. Aramızda beləliklər var. Bu vəziyyətdən 5 dəqiqə sonra bitch, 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 bitch. 1, 2, 3. Bəli, bu kızların gücü, girls power bu vəziyyətə gəlmək istəyirsinizsə videonun devamını. Bugün mən tək deyiləm, siz anaqlarla birlikdə. Elə isə başlayaq. 5 dəqiqəmizi qoşuruq. Basıram. Çox həyəcanlandım. Həyatım önəmli 5 dəqiqəsidir. Mənim 5 dəqiqəm ancaq siz anaqlarımı örtməyə gedəcək. Yəni ki, həm özümü, həm də ki, siz anaqlarımı makyaj edəcək. Başladıq. Hətta mən siz anaqlarımdan başlayacağım. İlkinci... Bu videoda sadəcə susub makyaj eləməyə çalışırım. Əsas tondur. Bu 5 dəqiqə ərzində əgər tonunuzu çox gözəl şəkildə üzünüzə yerdirsəz, oturtsaz, bərpa tətbiq eləsəz, çox yaxşı. Görürsən necə? 4-cü dəqiqənin içindəyik. 3 dəqiqə 45 saniyə biz qalır. Amma əgər sizin üzünüzdə, yəni ki, mənimki kimi sızanaq yoxsun deyirəm ki, bu belə deyil. Mənim sərf elədiyim daha çox az vaxt sərf olunacaq. Keçirik konsilerə. Əlbəttə ki, gözümüzün altını daha sağlam göstərmək üçün. Xüsusilə də əlbəttə ki, səhər-səhər. Bunu da kiçik bir sponjla yayıram. Bax, istəyirsə əsas tondur. Yəni tonuzu... Sonra isə kirşana. Kirşana keçin. Not. Yəni sizə not, mənə not mi? Yalnız bir barmağım bura sığır. Çox əla. Sabitləyirsiniz hüngül toxunuşlarla. Bir dəqiqəmiz qaldı. Bəli, bronzuru çəkirik. Tuş. Tuş mütləqdir. Dostlar, vaxtımız çıxdı. Okey, və 5 dəqiqədə gəldiyimiz nəticə. Ümid edirəm ki, daha çox vaxtımız. Onlar hazırlanmağa düşünürəm ki, səhərki vəziyyətimlə indiki daha fərqlidir. Amma sizə bəzi balaca bir lifehack öyrənəcəm. Lifehack bicidikdir. Deməli, saç üçün əgər saç yumaqınız varsa əgər təmiz bir kipriyə də qaşın olan fırçaya vurursuz, natural qaşlar, sərgəsiz qaşlar dəbdədir. Tələsdiyim zaman sadəcə dodaq boyasını götürüb, dodağıma vurub və yayıram. Bu saç yüzümü yəni ki, məni xilas edir. Kiçik, sərfəli. Mağazadan aldığı, səhərimizi 1 manata almışdım, Perfect Concealer adlanır. Çox maraqlıdır, sərfəli əldə elə biləcəyiniz. Aydınladıcı budur, parlaq dodaq boyası şəklində stick bir highlighterdır. Bunu üzünüzə sadəcə toxunuşlarla əlavə edirsiniz və sonra barmağınızdan yaya bilərsiniz və inanılmaz parlaqlıq verir üzünüzə. Ümid varam ki, videonu izləyərkən əyləndiniz, bəlkə də öyrəndiniz nəsə, ümid varam ki, belədir. Elə desə, barmaq yuxarı qoymağı unutmayın. Mənimlə qanın, qanın. Mənimlə qanın, kanalı dəyişməyin. Gələn videoda mütləq görüşərik.